Salam Hörmətli kanal izləyicilərimiz. Bugün sizə Masazır qəsəbəsində çox perspektivli bir ərazidə 2,5 sotda belə bir həyət yanı sahəsi olan ev təqdim edirəm. Qeyd edirəm ki, ev 5 otaqdan ibarətdir. Tam yaşayışlıdır, şəxsi evdir. Bu evin həyət hissəsidir. Həyətində gördüyünüz kimi burada əl yumağa yeri var. Burada ayaq yolusu var, həyət ayaq yolusu. Həyətin ümumi görünüşünü sizə göstərim. Hər iki tərəfdən evin yanına keçmək mümkündür. Baxın, burada belə bir bisetka yığılıb. Buradan tam ətrafı göstərim. Burada bisetkanın altıdır. Ev ümumilikdə 5 otaqdan ibarətdir. Yeri çox rahat bir yerdədir. Asfalta yaxındır. Yaxınlıqda məktəb, baxca. Yəni, hər bir yaşayış obyektləri var. Burada evin podval hissəsidir. Burada evin yan tərəfidir. Yanma arxasına keçmək mümkündür. Keçək evin içi ilə sizi tanış edeyim. Bura ayaqqabı soyunmaq üçün yerlərdir. Biz evin dəhlizindəyik. Bura koridordur. Yuxarı qalxan pləkanlardır. İşıqlar yandır, zəhmət olmasın. Üzbəz bizim mətbəximizdir. Mətbəxdə tam təhcizatdır. Mətbəx mebeli yığılıb. Kombi sistem, hər şey hazır vəziyyətdədir. İkinci otağımla sizə tanış edeyim. Burada belə bir otaq var. Burada ikinci bir yataq otağı var. Bu otağın pəncərəsi həyətinə baxır. Polu taxtadır, patoluq taxtadır, apışıq qolunu. Keçək birinci mərtəbədə olan sanitar qoşlarına sizi tanış edeyim. Bura birinci mərtəbənin sanitar qoşlarıdır. Yeri üstü poludur, tam təhcizatdır. Qalxaq evin ikinci mərtəbəsi ilə sizi tanış edeyim. Bura evin ikinci mərtəbəsidir. İkinci mərtəbədə belə bir geniş oturması yer var. İkinci mərtəbə mansard tipli yığılıb, qeyd edeyim. Burada digər bir yataq otağı var. Bu otağın balkona çıxmaq üçün çıxışı var. Onu sonda qeyd edəcəm. Burada digər bir yataq otağı. Ev ümumilikdə 5 otaqlı sayılır. Yəni 4 yataq otağı, bir gördüyünüz kimi belə bir geniş zal kimi bir yer düzəldilib burada. Həyətində əlavə oturmaq üçün yeri var. Yəni sırf yaşayış məqsədi ilə tikilib təmir olunub. Bu evin balkon hissəsidir. Bu balkon necə genişdir. Bu da evin həyət hissəsidir. Baxın, həyətin ümumi görünüşü bu qaydadadır. Qeyd edeyim ki, yaşayış binalarına çox yaxındır. Yaxınlıqda Qurtuluş 93-ün bina evləri var. Marşrut evin yaxınlığından keçir. Dükanı, bazarı, hər bir şey var. Sənəd qupçadır. Çıxarışı var, qupçası var. Yəni, rahatlıqla alqı-satqı eləyə biləcəyik inşallah.
Bu evin satış qiyməti 99 min manat deyilir. Real alıcıya qiymətdə münasib endirim olunacaq. Kanalımıza abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.